Salam, Kanal 3-ün efirində xəbərlərin əsas buraxılışına baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Ölüm cəzası versəydiniz, onu da gülə-gülə qarşılayardım. Orxan Baxışlı. Azərbaycanda siyasi fəaliyyətinə görə heç kim təqib olunmur. Bahar Muradova. Fazil Məmmədov ölümdən döndü. Fransada etirazçılar yeni və daha radikal tələb irəli sürüblər. Məni siyasi baxışlarıma, xüsusən mayın 3-də Elmar Hüseynovun məzarı başındakı çıxışıma görə həbs ediblər. Heç olmasa vicdanlı olun, açıq deyin ki, buna görə tutmuşuq. Daha narkotik nədir? Mən narkotikin nə istifadəçisiyəm, nə də satanı. AXCP Gənclər Komitəsinin üzvü Orxan Baxışlı dekabrın 10-da öz məhkəməsində belə deyib. Məni siyasi baxışlarıma, xüsusən mayın 3-də Elmar Hüseynovun məzarı başındakı çıxışıma görə həbs ediblər. Heç olmasa vicdanlı olun. Açıq deyin ki, buna görə tutmuşuq. Daha narkotik nədir? Mən narkotikin nə istifadəçisiyəm, nə də satanı. AXCP Gənclər Komitəsinin üzvü Orxan Baxışlı dekabrın 10-da öz məhkəməsində belə deyib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 6 il həbs cəzası almış cəbhəçi fəal bu hökmdən apellyasiya şikayəti verib. Şikayətə Bakı Apellyasiya Məhkəməsində Həsən Əhmədovun sədrlik etdiyi hakimlər kollegiyası baxıb. Dekabrın 10-da məhkəmədə onun vəkili Elçin Sadıqov da deyib ki, müvəkkili gənc olmasına baxmayaraq xeyli vaxtdır müxalif partiyanın üzvüdür. Siyasi baxışlarına görə bundan əvvəl də təqiblərə məruz qalıb. Sonuncu həbsində də polislər onu Milli Elmlər Akademiyasının qarşısındakı bağda saxlayıb. Əvvəlcə Yasamar rayon 26-cı polis bölməsinə, oradan 28-ci polis bölməsinə aparıb. Saatlarda qandallı vəziyyətdə saxlayandan sonra üzərinə baxış keçirib narkotik tapdıqlarını iddia ediblər. Əgər həqiqətən Orxanda narkotik olması barədə polislərdə məlumat vardısa, niyə saxlayan kimi üzərinə baxış keçirmədilər? Sübutlar göstərir ki, Orxan 3 saatdan artıq polislərin nəzarətində qandallı vəziyyətdə saxlandığı müddətdə narkotik onun cibinə atılıb. Vəkil yada salıb ki, hüquqlarını müdafiə etdiyi şəxsin günahsızlığını sübut etmək üçün məhkəmədə verdikləri vəsadətlərin heç biri təmin olunmayıb. Orxan Baxışlı özü də siyasi fəaliyyətinə görə həbs olunduğunu vurğulayaraq bunu xeyirlə şərin mübarizəsi adlandırıb. Bildirib ki, işinə birinci instansiya məhkəməsində baxılarkən dəfələrlə saxlandığı ərazidəki və həmin gün aparıldığı polis bölməsindəki kameraların, görüntülərin alınması barədə vəsadət qaldırılıb. Amma vəsadət təmin olunmayıb. Əgər o görüntülərə baxış keçirsəydi, görünərdi ki, mənim günahım yoxdur. Mən bilirəm ki, bu məhkəmə də heç nəyi dəyişən deyil. Amma heç olmasa azacıq vicdanınız olsun. Düzünü deyin, yazın ki, səni buna görə həbs eləmişik. Mənə ən ağır cəza, hətta ölüm cəzası da versəniz, bunu gülə-gülə qarşılayardım. Orxan Baxışlı əlavə edib ki, onun cibinə narkotiki polis polkovniki Şirəli Babayev atıb və daha sonra çıxararaq oradan tapdığını iddia edib. Orxan Baxışlının anası Kəmali Rəhimli bildirib ki, qərardan Ali Məhkəməyə kassasiya şikayəti veriləcək. Xatırladaq ki, AXCP Gənclər Komitəsinin üzvü Orxan Baxışlı mayın 7-sində saxlanılıb. Onun üzərindən 6 qram heroin tapıldığı iddia olunur. Gənc fəal ittihamı rədd edir. Narkotikin cibinə polislərin atdığını deyir. Milli Məclisin vitse-spikeri Bahar Muradova bəzi hüquq müdafiəçilərinin Azərbaycanda 150-yə yaxın siyasi məhbusun olması barədə iddialarına münasibət bildirib. Vitse-spiker Azərbaycanda siyasi fəaliyyətinə görə heç kimin təqib olunmadığını qeyd edib. Milli Məclisin vitse-spikeri Bahar Muradova bəzi hüquq müdafiəçilərinin Azərbaycanda 150-yə yaxın siyasi məhbusun olması barədə iddialarına münasibət bildirib. Vitse-spiker Azərbaycanda siyasi fəaliyyətinə görə heç kimin təqib olunmadığını qeyd edib. Bilirsiniz, hüquq müdafiəçiləri bununla bağlı ziddiyyətli rəqəmlər səsləndirirlər. Mən bu yaxınlarda bir hüquq müdafiəçisi ilə söhbət etmişəm, o başqa bir rəqəm söyləyir. Mən özünü hüquq müdafiəçisi adlandıran ayrı-ayrı fərdlərin irəli sürdüyü rəqəmlərə izah vermək niyyətində deyiləm, deyə o qeyd edib. Bahar Muradovanın sözlərinə görə Azərbaycanda siyasi fəaliyyətinə görə təqib olunan şəxs yoxdur. Stat. Siyasi məhbus adlandırılan şəxslər bu və ya digər partiyaya mənsubluğunu qabardaraq bu adların onların üzərinə qoyulmasına çalışırlar. Ona görə də birmənalı şəkildə Azərbaycanda şəxslərin siyasi baxışlarına görə təqib olunmaması qənaətindəyəm. Ölkədə insan haqlarının vəziyyəti olduqca acınacaqlıdır. Bunu hüquq müdafiəçisi Rəsul Cəfərov dekabrın 10-da bütün dünyada qeyd olunan Beynəlxalq İnsan Hüquqları Günü münasibəti ilə danışarkən deyib. Rəsul Cəfərov bildirib ki, Beynəlxalq İnsan Hüquqları Günü adətən bayram yaxud pozitiv gün kimi qeyd edilir. Təəssüf ki, Azərbaycandakı vəziyyət baxımından bu barədə pozitiv düşünmək olmur. Ölkədə insan haqlarının vəziyyəti olduqca acınacaqlıdır. Bunu hüquq müdafiəçisi Rəsul Cəfərov dekabrın 10-da bütün dünyada qeyd olunan Beynəlxalq İnsan Hüquqları Günü münasibəti ilə danışarkən deyib.
1948-ci il dekabrın 10-da BMT Baş Assambleyası insan hüquqları haqqında ümumi bəyannamə qəbul edib. Həmin ildən hər il dekabrın 10-u bütün dünyada Beynəlxalq İnsan Hüquqları Günü kimi qeyd olunur. Rəsul Cəfərov bildirib ki, Beynəlxalq İnsan Hüquqları Günü adətən bayram yaxud pozitiv gün kimi qeyd edilir. Təəssüf ki, Azərbaycandakı vəziyyət baxımından bu barədə pozitiv düşünmək olmur. O fikrini əsaslandırmaq üçün məhkəmələrin, vəkillərin durumu və hökumətin insan haqlarının münasibətini xatırladıb. Stat. Azərbaycan Avropa Şurasında bir antirekorda imza atıb. Söhbət 5 və 18-ci maddələrdən gedir. Avropa Məhkəməsinin Azərbaycanda azadlıq hüququnun siyasi əsasları pozulduğunu sübut edən qərarı var. Bu, nonsensdir və biabırçılıqdır. Siyasi məhbusların sayı artır, sərbəst toplaşmaq, birləşmək azadlıqları pozulur. Postsovet məkanında yeganə ölkəyik ki, vətəndaş cəmiyyəti haqqında qanunvericilik ən ağır şəkildədir və sənəd insan hüquqlarını müdafiə edən təşkilatların fəaliyyətini qeyri-mümkün edir. Rəsul Cəfərov hesab edir ki, hakimiyyət siyasi iradə nümayiş etdirməklə vəziyyətin yaxşılaşdırılması üçün təcili addımlar atmalıdır. Sabiq Vergilər Naziri Fazil Məmmədov yenidən əməliyyat olunub. Həkimlər onun əməliyyat vaxtı həyatını itirə biləcəyini deyiblər. Amma əməliyyat uğurlu olub. Hazırda onun vəziyyətinin stabil olduğu deyilir. Sabiq Vergilər Naziri Fazil Məmmədov yenidən əməliyyat olunub. Əməliyyat Gəncə Beynəlxalq Xəstəxanasında baş tutub. Nazirin pankreatitdən əziyyət çəkdiyi, bu səbəbdən də əməliyyat keçirdiyi bildirilir. Məlumata görə eks-nazirin ağır xəstəliklər keçirməsinə, bundan əvvəlki əməliyyatına və bədənin ümumi zəifliyinə görə bu dəfəki cərrahi müdaxiləsi riskli olub. Həkimlər onun əməliyyat vaxtı həyatını itirə biləcəyini deyiblər. Amma əməliyyat uğurlu olub. Hazırda onun vəziyyətinin stabil olduğu deyilir. Pankreatit mədəaltı vəzinin iltihabı xəstəliyidir. Xatırladaq ki, keçmiş nazir may ayında sözü gedən xəstəxanada açıq ürək əməliyyatı keçirmişdi. Dekabrın 11-dən etibarən Ermənistanda kütləvi aksiyalar başlaya bilər. Həmin gün ölkənin ikinci prezidenti Robert Köçəryanın həbsdən azad olunması tələbi ilə piket və mitinglərin keçirilməsi qərarının veriləcəyi gözlənilir. Artıq prezidenti Azadlıq Təşəbbüs Qrupu bununla bağlı bəyanatla çıxış edib. Dekabrın 11-dən etibarən Ermənistanda kütləvi aksiyalar başlaya bilər. Həmin gün ölkənin ikinci prezidenti Robert Köçəryanın həbsdən azad olunması tələbi ilə piket və mitinglərin keçirilməsi qərarının veriləcəyi gözlənilir. Artıq prezidenti Azadlıq Təşəbbüs Qrupu bununla bağlı bəyanatla çıxış edib. Bəyanatda bildirilir ki, mövcud hakimiyyət konstitusiyanı və Ermənistan qanunlarını kobud şəkildə pozub. Təşəbbüs Qrupu hakimiyyətin məhkəməyə təzyiq etdiyini, ermənilərin milli maraqlarına zidd Dağlıq Qarabağ Müdafiə Komitəsinin sədri Artsaq Qəhrəmanı Dağlıq Qarabağın birinci və Ermənistanın ikinci prezidentini həbs etdiyini bildirib. Təşəbbüskarlar mübarizənin miting mərhələsini elan etdiklərini bildirərək hər bir vətəndaşı onlara qoşulmağa çağırıblar. Ermənistanın sabiq prezidenti Robert Koçaryanın vəkili Ruben Şakyan jurnalistin sualına Azərbaycan dilində cavablandırıb. O jurnalistin Köçəryan nə vaxt həbs olunacaq sualına bilmirəm deyə cavab verib. Vəkilin videosu sosial şəbəkələrdə paylaşılıb və erməni millətçiləri tərəfindən birmənalı qarşılanmayıb. Ermənistanın sabiq prezidenti Robert Köçəryanın vəkili Ruben Sahakyan jurnalistin sualını Azərbaycan dilində cavablandırıb. O jurnalistin Köçəryan nə vaxt həbs olunacaq sualına bilmirəm deyə cavab verib. Vəkilin videosu sosial şəbəkələrdə paylaşılıb və erməni millətçiləri tərəfindən birmənalı qarşılanmayıb. Belə ki, şərhlərdə onu satılmış, uzunqulaq və s. adlandırıblar. Qeyd edək ki, Robert Köçəryan bir neçə gün öncə saxlanılıb. O 2008-ci ilin martın 1-də ölkədə keçirilən etiraz aksiyalarının dağıdılması zamanı 10 nəfərin ölümü və Ermənistanın konstitusiya quruluşunu devirməyə cəhd etdiyi olunur. Bilmirəm. Ermənistan mövzusunu davam etdirək. Ermənistanda növbədən kənar parlament seçkiləri adı altında oyun oynanıldı. Bunu jurnalistlərə açıqlamasında Milli Məclisin sədrinin müavini Bahar Muradov deyib. Onun sözlərinə görə Ermənistandakı seçkinin istənilən nəticəni verməsi üçün əvvəlcədən bütün addımlar atılmışdı. Buna mani ola biləcək şəxslər, dairələr, təşkilatlar sıradan çıxarılmışdı. Vətəndaşlar qorxudulmuşdu.
Ermənistanda keçirilən növbədən kənar parlament seçkiləri barədə məlumatlar ilk olaraq Ermənistan vətəndaşları və mətbuat tərəfindən yayılır. Bizim söylədiklərimiz də bir növ onların təkrarı olur. Bunu jurnalistlərə açıqlamasında Milli Məclis sədrinin müavini Bahar Muradova deyib. Onun sözlərinə görə Ermənistandakı seçkinin istənilən nəticəni verməsi üçün əvvəlcədən bütün addımlar atılmışdı. Buna mane ola biləcək şəxslər, dairələr, təşkilatlar sıradan çıxarılmışdı. Vətəndaşlar qorxudulmuşdu. Ermənistanda seçsəniz də seçməsəniz də baş nazir özüm olacağım prinsipi ilə hərəkət edildi və nəticə ortadadır. Ona görə də əvvəlcədən bəlli bir nəticə sadəcə təsdiq edilməli idi. Düşünürəm ki, Ermənistan vətəndaşlarının bu məsələyə münasibəti ortadadır və onlar özləri qərar verməlidirlər ki, bu seçkinin nəticələrini təsdiq etdirməklə onun nəticəsində özünü legitimləşdirən bir siyasi şovmenlərin rəhbərliyi altında yaşamaq, işləmək istəyirlər ya yox. Bu onların daxili həyatıdır, amma hər halda regionda baş verən hadisə kimi bu bizi də narahat edir. Bahar Muradov belə deyib. Fransada etirazçılar yeni və daha radikal tələb irəli sürüblər. Aksiyacılar dövlət başçısının proseslərə nəzarəti itirdiyini iddia edərək onun istefasını və ölkənin Avropa İttifaqından çıxarılmasını tələb ediblər. Fransada etirazçılar yeni və daha radikal tələb irəli sürüblər. Aksiyacılar dövlət başçısının proseslərə nəzarəti itirdiyini iddia edərək onun istefasını və ölkənin Avropa İttifaqından çıxarılmasını tələb ediblər. Fransada davam edən etiraz aksiyalarında ölkənin Avropa İttifaqından çıxarılması tələb olunur. Etirazçılar ölkə başçısı Emmanuel Macronun artıq Fransada keçirilən etiraz aksiyalarına nəzarəti itirdiyini iddia edərək onun istefasını və ölkənin Avropa İttifaqından çıxarılmasını tələb ediblər. Məlumata görə minlərlə etirazçı polislərin müdafiə tədbirlərini yerinə yeksan edərək hökumətin istifası üçün müxtəlif şüarlar səsləndiriblər. Xatırladaq ki, artıq bir neçə həftədir davam edən etiraz aksiyası zamanı 400-dən artıq şəxs həbs edilib. Bugünlük çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.